Bir qədər əvvəl Qara Qarayev prospekti Xalqlar Dostluğu metro stansiyasının yaxınlığındakı gül dükanında yanğın baş verib. Bu barədə Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Qeyd olunur ki, əraziyə yanğın söndürmə və digər operativ nəqliyyat vasitələri cəlb edilib. Bu səbəbdən də prospektin bir hissəsində sıxlıq var. Ərazidən keçən müntəzəm marşrut xəttlərinin hərəkətinin tənzimlənməsi məqsədi ilə Bakı Nəqliyyat Agentliyinin əməkdaşları əraziyə müvəqqəti ezam olunub. Sanki basma kilometrdə olan ticarət obyektləri bir ələkdən yandırılır. Səhər saatlarında, hər üç obyekt səhər saatlarında naməlum səbəblərdən yanıb. Yanğın ilkin ehtimalda göründüyü kimi arxa istiqamətdə kafe var, qismən ora və yaxınlıqda qardaşlar dönər evi var, qismən də ora ziyan çəkib. Deməli, yaxınlaşıb mövqə bilmək istəsək də Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən və yaxud hər hansı bir rəsmi orqan tərəfindən heç bir məlumat verilmədi.